İkinci xütbəni də birinci xütbəyə vəsl edirəm. İmamət, itaət. Bu siyasi arenada da davalar həmişə buna görə olub, yenə də buna görədir. Təkcə mala, sərvətə görə deyil bu davalar və yaxud da hübb-i rəyasətə görə deyil. Yəni kimlərsə rəyasəti sevir, vəzifəni sevir, kreslonu sevir, gəlir, dava edir ona görə. Belələri də var, az deyirlər. Öz ömrün həsr edir buna. Amma bəziləri özlərini islahatçı sayır. Deyir ki, biz düz düşünürük, bizim ideologiyamız düzdür, biz düzgün həyat yolu tərsim edib cəmaata göstərə bilərik. Burada artıq nədir? Partiyalar yaranır. Siyasi partiyalara bölünürlər, gəlirlər, rəqabət aparırlar və beləliklə də əşər cəmiyyəti irəli gedir. Gəlib hara çatıb, gəlib bu gün çatıb, belə bir dövrana ki, hal-hazırda dünyada əsas söz sahibi, bu siyasi kürsüdə oturan quruluş, sekularizm və liberalizmdir. Din qədimdən var, Adəm əleyhissalamdan var. Din öz sözünü deyib və deməkdədir də. Çox vaxtı dini kənara qoyublar. Amma tarixin bəzi hissələrində, bəzi dövrlərdə din də hakimiyyətdə olub. Düz, səhv, amma hakimiyyətdə olub. Xristiyanların içində olub, Yahudilərdə olub, müsəlmanlarda olub. Bəşər tarixini belə bu keşməkeşli yolda gətirib, bu günə çatdırıblar. Kitablar yazılıb, nəzəriyyələr verilib, kommunizm qurulub. Avropada məsələn kommunizm ideyaları verildi. Rusiyada bu hakimiyyət kürsüsünə otuzduruldu. Böyük bir dövlət təşkil verildi, SSR dövləti adı altında. Sonra bacarmadı. Özləri etiraf elədi ki, bu nəzəriyyələr hamısı səhv imiş. İslahat olmadı, ifsad oldu, fəsad oldu. Hər halda cəmaatın arasında bu siyasətçilərin, mütəfəkkirlərin, ideoloqların arasında bu cür dava gedir. Çəkişmə gedir ki, bizim fəlsəfəmiz düzdür. Biz həyatı düzgün anlamışıq və düzgün anladırıq. Hal-hazırda iki quruluş qarşı-qarşıya qalıb. Biri sekular liberalizmdir, biri də yenə də dini quruluşdur ki, siyasət meydanına çıxdı və hakimiyyət kürsüsündədir. Bu günləri biz bunların arasında münaqişə və çarpışmanı müşahidə edirik. Bu dava ki gedir Siyonizm, ABŞ arasında, bu tək rəyasətə görə, pula, paraya görə deyil. Bu həmçinin fəlsəfə və ideologiyaya görədir. Onlar deyirlər, biz insanı xoşbəxt edə bilərik. İnsan bu təlimlər altında xoşbəxt ola bilər. Dünyanı qazanar, axirət yox. Dünyanı qazanar, dünyada keyf eləyər, yaxşı gəzər, dolanar. Amma kommunistlər kimi xəyanət edən birinci yenə özləridir. Öz ideologiyalarına, didiklərinə. Baxsan görürsən ki, öz didiklərinə zidd gedən elə birinci özləri olur. İndi bunu açıqlamaya ehtiyac yoxdur, amma baxırıq, müşahidə edirik, bunu açıq-aydın görürük. Bir də din gəlib. Din necə gəlib? Ona işarə eləyərik. Bir hədis var, Qeybət-i Nomani kitabı. Bu kitab bir cildli kitabdır. Noman adlı şəxs bu İmam Zaman əleyhissalam barəsində olan hədisləri toplayıb. 4-cü əsrdə yaşayıb, Hicri qəməri 4-cü əsrdə. Özündən əvvəl nə əsas hədislər olub, Qeybət dövrünə aid, İmam Zamana aid, onları yığıb bir kitabda. Çox dəyərli kitabdır. Hədisləri çox lazımlı hədislərdir.
Orada belə bir hədis deyilir. Deyilir ki, ma yakunu hazal əmr hatta la yabqa sinfun minan nas illa və qad vullu alan nas. Bu iş, zuhur işi hələm həyata keçməyəcək ta o vaxta kimi ki, bütün o qruplar, hansılar ki deyirlər, biz insanları düz yola çatdıra bilərik, iş onlara tapşırılmasın, hakimiyyət onlara verilməsin. Baxın ha, nə qədər mühüm bir cümlə deyilir. Deyir, imam zamanınızın zuhuru gerçəkləşməyəcək ta o vaxta kimi ki, bütün quruluş mütəfəkkirləri öz təfəkkürlərini ortaya qoymayıb və hakimiyyətə çatdırılmayıb, insanlara hakim olmayıblar. Bu zuhur əmələ gəlməyəcək. Bütün dəstələr, o qədimdən bu yana feodallar, nə bilim, quldarlıq, gəlib ta bu günə kimi, kommunistlər, liberal sekularlar, hamısı onlar ki, öz fəlsəfəsini qoyublar ortaya. İndi bundan sonra inanmıram da bir şey olsun. Gəlib, nə qədər ki, bunlar hamısı, bu iddiaçılar hamısı hakimiyyətə gəlib çatmayıbsa, zuhur əmələ gəlməyəcək. İnsanlar hamısı, bütün quruluşlar, bütün təfəkkürlər özün sınaqdan keçirdəndən sonra, alındırmayandan sonra zuhur baş verəcək. Hətta la yəqulə qailun inna lav vullina la ədəlna. Bu da ona görədir ki, zuhur vaxtı heç bir iddiaçı ortaya çıxıb deməsin ki, biz əgər hakimiyyətdə olsaydıq, görərdiniz ki, biz nə qədər düzgün idarə edirik, nə qədər adilik. Bu iddianı eləyən olmasın deyə ta zuhura kimi bütün o fəlsəfi təfəkkürlər, nəzəriyyə verənlər, hakimlər gələcəklər, hökumət eləyəcəklər, bir yerə çatdıra bilməyəcəklər, ondan sonra dalana dirənəndən sonra deyəcəklər ki, bəli, bir dənə münci lazımdır, nicat verən lazımdır. Sonra deyir, imam zuhur edəcək, gələcək, haqqı və ədaləti gətirəcək. İndi belə insanlar ki, hələ iddia eləyirlər, biz salih adamıyıq və islahatçıyıq. Bəqərə surəsinin 11-12-ci ayəsində belə deyilir, bu tip insanlara. Və izə qilə ləhum la tufsidu fil ərz qalu innəma nəhnu muslihun. Onlara deyəndə yer üzündə fəsad etməyin, deyirlər, biz islahatçıyıq. Əla innəhum humul mufsidun və lakin la təşkurun. Onlara deyin, əgər Allahın yolunda deyillərsə, Allahın dinindən hidayət almayıblarsa, Allahın təlimləri əsasında özlərini, ailələrini, cəmiyyətlərini idarə etmirlərsə, bilsinlər ki, onlar fasiddirlər, özləri də bunu anlamırlar. Quran onların da cavabını verir. İmam Musa Kazım əleyhissalamın mövludu olacaq. Allah Teala o həzrətin də mövludunu siz əziz möminlərə mübarək eyləsin. İmam Musa Kazım əleyhissalamdan bir hədis var, hədis kitablarında. Zuhurdan qabaqki inqilab barəsində. İmam Zaman əleyhissalamın zuhurundan qabaq qiyam olacaq, inqilab olacaq və bu da hədislərdə öz əksini tapıb. Raculun min əhli qum yad'un nasa ilal haqq. Qumdan bir kişi qiyam edəcək və insanları haqqa dəvət edəcək. Yəctəmi'u ma'ahu qawmun kəzuburil hadid. Onun ətrafında dəmir kimi möhkəm insanlar toplaşacaq. La tuzilluhumur riyahul avasif. Tufanlar onları sarsıtmayacaq. Və la yamalluna minəl hərb. Döyüşməkdən yorulmayacaqlar. Və la yəcbunun, qorxmayacaqlar. Və aləllahi yətəvəkkəlun, Allaha təvəkkül edəcəklər. Vəl aqibətu lil muttəqin. Bilin ki, xoş aqibət də müttəqilərə aiddir. İndi zuhur olacaq, zuhurdan qabaq hamısı yoxlanacaq, bütün quruluşlar imtihandan keçiriləcək və zuhurdan qabaq da qumdan bir şəxsiyyət qiyam eləyəcək. İnsanları dəvət eləyəcək haqqa və vuruşacaqlar.
İndi qumdan qiyam edən şəxsiyyət görəsən olub, yoxsa olacaq? Əgər biz müasir tariximizə nəzər eləsək, görərik ki, bu günləri bu siyasət meydanında sekular, liberal quruluşla qarşı-qarşıya qalan bir İslam dövləti var. Bu İslam dövləti də kimə tərəf çağırır? İmamın zuhuruna tərəf çağırır. Və bu haqq yoldur. Zuhurdan qabaq da Qum şəhəri, Qum əhalisi bütün bəşərə höccət olacaq. Bunlar hamısını bir yerə yığanda, bunlar uzlaşdıranda Qumdan bir kişi qiyam eləyəcək və bu işlərə rəhbərlik eləyəcək. Səbəb olacaq ki, din yenidən dirilsin, siyasi arenaya qədəm qoysun, gəlsin, o yuxarıda olan qüdrətlərə rəqibə dönsün. Bu, sizcə mərhum Seyyid Ruhullah Xümeyni Rizvanullah Teala əleyh ola bilməz? Salavat Peyğəmbər, Ali Peyğəmbərə. Allahümmə salli ala Muhammed və ali Muhammed. Qiyam elədi, insanlara haqqa dəvət elədi, böyük bir iş gördü. Bizim bu çağdaş dövranımızda, müasir dövranımızda böyük bir iş gördü. Hamımız elə bilirdi ki, dinin hesabını görüb, din artıq bir də özünə gələ bilməz. Xristiyanlıq kimi, Yahudilik kimi, Siyonizm özü də dinin üstündə qurulub, amma onlar da liberal və sekular olublar. İndi biraz rəqabətə görə öz dini inanclarını ortaya qoyurlar və illa Siyonistlər də deyirdi ki, siyasət dindən ayrıdır. Əlbəttə, siyasətlər səhv dinlərdən, münhərif olmuş dinlərdən ayrı olsa yaxşıdır. Bunu qeyd eləyək. O dinlər ki, münhərif olub, yəni ki, dəyişdirilib, bəli, siyasət ondan, insanın həyatı ondan ayrı olsa yaxşıdır. Amma bir də var orijinal din. Orijinal din Əhl-i Beyt dinidir. Bəli, bu din iddia edir ki, biz insanları düz yola hidayət eləyəcəyik. Nə qədər rahat, nə qədər asan. İnanmıram ki, bundan daha rahat demək olar. Bu dindir, xalis dindir, Allahın dinidir, imam da bu dindədir və imam da bu dində gözləyirlər və o imam da gələcək, sonda bütün bəşəriyyəti hidayət eləyəcək, Allaha çatdıracaq. Başqa belə bir din, məzhəb yoxdur ki, bu deyilənlər hamısı orada yerində olsun. Hər kəs bundan sonra başqa bir din, başqa bir məzhəb, başqa bir yol, başqa bir quruluş axtarsa da özü bilər. Biz bu dinə iman gətirmişik, ağlımız bunu qəbul edir və bizə höccət olaraq bunu diktə eləyir, görürük ki, haqdır. Hər şey biri-biri ilə uzlaşır. Birinci xütbədə nələr deyirdim? İkinci xütbədə bunlar hamısı biri-birinə bağlıdır. İndi bu dünyada siyasi çəkişmədə baxırıq, görürük ki, artıq yorulublar. Siyasətçilər də yorulub, dövlətlər də yorulub, görürlər, müharibə ilə, dava ilə, dalaşla bir şeyə çata bilməyəcəklər. Müharibələr də metodlardan biridir. Siyasətçilərin əlində vəsilələrdən, əbzarlardan biridir ki, öz hədəflərini irəli aparsınlar. Və illa indi heç bir dövlət tam müharibə etmək istəmir, fikrində deyil, bilirlər. Bunun fərqindədirlər ki, əgər bir dövlət tamam müharibəyə girsə, çökəcək. Başının üstündə başqa rəqib dövlətlər var ki, onlar tez onu qapazlayacaq, gəlib keçəcək yerinə. Hamısı ehtiyatla hərəkət eləyir. İndi bu ABŞ dövləti də İran İslam Cümhuriyyətinə, dövlətinə bu niyyətlə hücum etdi ki, bunların hesablamalarına görə işi bitirəcəkdilər.
işi bitirə bilmədilər, dayandılar. Baxırlar, görürlər ki, müharibə öz zərərlərinə qurtarır. Ona görə də bir gün sülhdən danışırlar, bir gün müharibədən, bir gün sülhdən, bir gün müharibədən, bir gün atışırlar, bir gün görüşürlər. Belə bir dənə diplomatiyaya və siyasətə keçiblər. Bunu anlayırlar ki, müharibə ilə bu zamanada bir şeyi həll edə bilməyəcəklər. Tək qütblü dünya qurmaq istəyirdilər. Bu əsasən ABŞ etmək istəyirdi. Siyonizmin əlində böyük imkanlar var idi. Tək qütblü dünyanı qursun və özü ona hakim olsun. Amma eləyə bilmədi, alındıra bilmədi. Bacarmadı. Dünya siyasi meydanda neçə qütblü dünyaya dönüb, yəni neçə dənə qüdrət var, hegemon dövlətlər var, qüdrətlər var. Bunlar qüdrəti bölüşdürürlər öz aralarında. Bacarsalar, imkanları olsa hərə digərini məhv eləyib aradan aparar. Amma hər bir tərəf müdafiə olunur, bacarmırlar. Bu hal-hazırda çox qütblü dünya, amma biz deyirik ki, dünya yenə də tək qütblü olmağa qayıdacaq, qloballaşacaq. Və bu bizim dini inancımızdır, dualarımız budur. Sadəcə olaraq o tək qütblü dünya ki, bir hakimiyyət onda hakim olacaqdır, qüdrət olacaqdır, o Allahın yoluna aparan qüdrət deyildi. Həmin o quruluşlar idi ki, onlar sınaqdan çıxmadılar. Batırdılar, xarab elədilər. Dünya tək qütblü dünyaya tərəf gedir, onun hakimi bir hakim olacaq, o da Allahın vəlisi olacaq, imamı olacaq, o da İmam Zaman Əccəlallahu Teala fərəcəhü şərif olacaq.